11 sentyabr Şamaxı Doppler radarının 250 km radiusda saat 16 müşahidə məlumatlarına əsasən hazırda şərq rayonlarında və Abşeron yarımadasında əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Külək müşahidələrinə əsasən mülayim şimal-şərq küləyi əsir. Yaxın saatlarda əksər şərq rayonlarında hava şəraitinin əsasən yağmursuz olacağı, lakin Böyük Qafqazın bəzi dağlıq ərazilərində qısa müddətli yağış yağacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Bakıda və Abşeron yarımadasında da əsasən yağmursuz hava şəraiti davam edəcək.